Məsələn, hal-hazırda ölkədə gündəm məmurlarla bağlıdır. Bir neçə məmurun adı konkret olaraq desək, görünə görə Abdullayevin oğlunun saat məsələsi ortaya çıxdı və bundan da əlavə olaraq biz tez-tez, siz özünüz də müşahidə edirsiniz, məmurların özbaşınalığı olsun və yaxud büdcənin talamaqları olsun. Siz necə dəyərləndirirsiniz? Sizcə bunun üçün yenidən bir Milli Məclisə müzakirə ehtiyacı var mı? Bilirsiniz, bu məsələlər təbii ki, hər bir şey fakta əsaslanmalıdır. Mən bildiyim qədərincə Azərbaycan məmurları ilə bağlı bir sonra kanallarda, xüsusilə də beynəlxalq şəbəkələrdə yayılan informasiyalar öz təsdiqini tapmır. O saat məsələsi də qondarma bir məsələlərdən biridir. Məndə olan məlumata görə bunun heç bir fakta dayanmayan, mənbəyi olmayan, sadəcə bir qaralama kampaniyasından ibarətdir. Ola bilsin ki, hansısa bir məmurun öz sahəsində çalışmaları ilə bağlı hansısa bir problemi, tənqidi ki, mətnlə dilə gətirmək olar və kifayət qədər də belə əsaslar var. Amma bir çox hallarda onların ailə üzvlərinin adının bu qədər bəsit bir formada bir hallandırılması çox vaxt doğru effekt vermir. İlkin dövrdə xalqda, cəmiyyətdə təbii ki, hər hansı bir bahalı, israfçı xərcləmələrə yönəlik haqlı bir iradlar var və bu emosiyanı nəzərə alaraq xaricdən yönləndirilən müəyyən istiqamətlərlə belə informasiyaları tez-tez gündəmə gətirirlər və sonradan məlum olur ki, bunun sübutu yoxdur. Amma 3-4 gün ərzində effekti olur və onun əsasında da ən azı deyək ki, bir məmurun sonra Azərbaycanın ən çox ciddi qurumlarından biri olan SOCAR-ın nüfuzdan salınmasına nail olunur. Ona görə də bu cür informasiyaların sübutu demək olar ki, ortaya qoyulmadığına görə bunlarla bu cür PR kampaniyalarının effekti də böyük olmur. Burada yenə söylədiyim kimi, hər bir məmurun konkret çalışma sahəsi ilə bağlı bu cür tədqiqatlar, araşdırmalar aparsa, tənqidi fikirlər səslənsə daha faydalı olar və cəmiyyət də bundan yararlanar. Amma digər istiqamətlərdə çalışmalar çox vaxt üstündən biraz müddət keçəndən sonra artıq öz etibarlığını itirdiyinə görə, effektini itirdiyinə görə çox da cəmiyyətdə müzakirə olunmur. Bizdə cəmiyyətdə adətə 2-3 gün bu məsələlər müzakirə olunur. Məsələlər əsassız olanda, fakta dayanmayanda artıq sonradan bu cür informasiyaları verən mənbələrə də etibar azalmış olur. Növbədən kənar iclas keçirildi və iclasda elə də fövqəladə bir hal yox idi. Sizcə bu iclasın keçirilməsinin səbəbi nə idi və 43 qanun layihəsinin bir saat ərzində təsdiqlənməsi nə dərəcədə ehtiyac duyulurdu ki, növbədən kənar parlament iclası keçirilsin? İndi bu məsələlər əlbəttə müzakirə oluna bilər ki, niyə tez, niyə gec başa çatır. Bu, millət vəkillərinin zərurət hiss elədikdə məsələyə münasibətindən irəli gəlir. Həm də görünür ki, biraz yay aylarına təsadüf etdiyinə görə, ilk dəfədir iyul ayında keçirdiyinə görə, hər kəs sessiyanın daha tez başa çatmasına maraq göstərdiyinə görə çox da fəallıq ortaya qoymurlar. Amma bu növbədən kənar sessiyanın keçirilməsi qanunvericiyə uyğun şəkildə həyata keçirilir. Sadəcə orada bizdə bildiyiniz kimi normativ hüquq aktları haqqında qanunda dəyişiklər baş verdi və həmən dəyişiklərə müvafiq olaraq da bu üç oxunuşda hər bir qanunun qəbul olunması nəzərdə tutulurdu. Elə qanun var ki, artıq iyun ayında ikinci oxunuşda qəbul olunmuşdu. Bunun payıza qalması biraz vaxt içində gətirib çıxara bilərdi. Ona görə də bu dərhal iyul ayına qədər davam etdi ki, qanunlar qəbul olunsun, sonra prezidentin təsdiqinə veriləcəkdir və prezident qanunları imzalayandan sonra avtomatik qüvvəyə minəcəkdir. Bu baxımdan da belə məsələlərdə sırf texniki prosedur məsələsi kimi baxılması daha doğrudur. Çünki iyul ayında ilk dəfə olsa da, amma xeyli qanunlar əslində qəbul olundu ki, vaxt itməsin, onlar qüvvəyə minsinlər ki, o sahənin adamları ən azı qanunvericilik baxımından boşluq hiss etməsinlər. Və bir sıra, belə desək, özünü müxalifət adlandıran partiyaların tez-tez kütləvi informasiya vasitələrinin müraciətində qeyd olunur ki, növbədən kənar parlament seçkiləri keçiriləcək və parlamentə hazırlıq prosesi gedir, parlament seçkilərinə hazırlıq prosesi gedir. Siz necə düşünürsünüz bir millət vəkili kimi? Həqiqətən mi növbədən kənar parlament seçkilərinə ehtiyac var və bu keçiriləcək? Yox, ehtiyac məsələsindən daha çox bu mümkündür. Əgər ən azı hüquqi bir format olaraq belə bir qanunvericilikdə əsas var. Parlament əgər 83 nəfərdən az
millət vəkili qalırsa, bunu ən az texniki cəhətdən bunun keçirməsi mümkün ola bilər. Amma biz daha çox açıqlamalara etibar eləməliyik indiki məqamda. Xüsusilə də Yeni Azərbaycan Partiyasının əsas icraçı katibi, əsas sözçüsü olan cənab Əli Əhmədovun baş nazirin müavininin ikinci dəfə açıqlaması oldu ki, parlament seçkiləri vaxtında keçiriləcək, növbədən kənar seçki olmayacaq. Hər halda biz bu mötəbər informasiyaya inanmalıyıq. İndi bir gedişatda hansısa bir fövqəladə nələrsə olarsa, baş verərsə, bu da istisna deyil. Amma ən azı bir həftə öncə bu açıqlama verilibsə, demə zərurət duyublar ki, bunu cəmiyyətin narahatçılığını ortadan qaldırsınlar. Amma növbədən kənar seçki də keçiriləndə bu da bir faciə deyil ki, cəmiyyətdə normal bir seçki kampaniyasıdır. Ona görə də buna da təəccüblənmək olmaz. Amma indiki məqamda mən də ehtimal etmirəm ki, növbədən kənar seçkilər olacaq və daha çox vaxtında parlament seçkiləri keçiriləcək. Müxalifət partiyası sədrləri amma bu növbədən kənar parlament seçkilərini güc strukturlarının dəyişməsi ilə də, dəyişdirilməsi ilə də əlaqələndirirlər. Nədir zəbdə olur? İndi bu biraz ciddi səslənmir. Güc strukturlarının dəyişdirilməsi başqa bir məsələdir. Bu daha çox ölkənin beynəlxalq proseslərlə bağlı aldığı tədbirlərdir. Çünki bu müəyyən dərəcədə əsas bu iki sahəni üstə Daxili İşlər Naziri və Milli Təhlükəsizlik demək xidmətinin rolunu müəyyən dərəcədə mobilliyini qorumaq üçün gələcəkdə baş verə biləcək hər hansı bir mümkün situasiyalarda daha çevik idarə etməsini təmin eləmək üçün bu varianta gedildi və həm də yeni bir model Azərbaycanda önə çıxarılı. Bu da Təhlükəsizlik Şurasının katibliyi məsələsi və burada çox təcrübəli və bir dövlət adamının gəlməsi onu göstərdi ki, dövlət öz tədbirlərini görür. Xüsusilə də elə Milli Təhlükəsizlik Xidmətinin başına peşəkar bir əməliyyat təcrübəsi olan bir şəxsin gəlməsi, Əli Nağıyevin gəlməsi də burada müsbət bir tendensiyanın göstəricisidir. Eyni zamanda Daxili İşlər Nazirinin birinci müavini kimi Vilayət Eyvazov da kifayət qədər nüfuza sahib və kifayət qədər də təcrübəyə sahib bir insandır və ictimai təhlükəsinin qorunmasında xüsusi demək xidmətləri var. Ona görə də əməliyyat şəraitini normal qiymətləndirə bildiyinə görə ölkə prezidenti tərəfindən ehtimal göstərildi. Yəni, bu bəndi bərəni bərkitməkdən söhbət gedir. Hər hansı bir beynəlxalq, bilirsiniz, ABŞ, İran, sonra Rusiya və bölgədə olan baş verən proseslərin müəyyən narahatçılıqları var və hər bir dövlət də bu narahatçılığa qarşı özünün preventiv tədbirlərini görməyə borcludur. Və təqribən bu kontekstdə məsələ qiymətlənirsə daha doğru olar.